Məclisimiz Quran məclisidir, Quranla üst üns məclisidir. Ee, e, mən indi isə sözü Məhəmməd müəllim zəhmət olsun mikrofonu açardınız. Mən nə kadar burada mikrofon açılmır. E, i̇ndi isə sözü bəli, bəli. E, Məhəmməd müəllimə verirəm. və İlk növbədə xoş gördük sizi, e, dəyərli qardaşım və e, dəyərli böyük alim hem Qur'an elmləri sahəsində, həm ə, İslam ə, hüququ sahəsində ə, yüksək bilimləyə malik, yüksək təhsil səviyyəsində malik insansız ə, və Qur'an və hədis ömürləri üzərində magistratura bölümünde bölümündə də magistratura bitirmisiniz. və fəxr edirəm ki, sizin kimi gözəl bir şəxsiyyətlə qardaşıyam. E, bugünkü məclisimiz həm də e, şəhidlərlə e, təsadüf etdi, yəni 20 yanvar şəhidlərilə, hesab etsək, e, qarşıdan da Rəcəb ayı gəlir. Çox istərdim ki, e, həm Qurani-Kərim haqqında, həm şəhidlər haqqında, həm Rəcəb ayı haqqında söhbət edərdik ki, e, biz də istifadə edərdik inşallah sizin söhbətlərinizdən, buyruğunuzdan. Rəhman və Ərəhim olan Allahın adı ilə. Salam əziz və dəyərli dostum, qrat ətrafı müəllim və bizi izləyən tələbələr, dəyərli müəllimlər, müəllimələr, əziz həvətlər. Bu çöl hərbinizdə afsanımız xeyr olsun. Nəminnətdaram dəyərli qar qardaşımız Səid qardaşımıza həqiqətən gözəl tilavət elədi. Çox görəm uğurlar, Allah nəfəsini daha da bol eləsin, Allah uğurunu daha da çox eləsin və hər kəsə təşəkkür edirəm. Əfsət müəllimə ki, həqiqətən də çox fəaldı, çox zəhmət çəkilər İslam dininin yayılmasında, xalqımıza çox xidmət elədilər. Allah növbərləsin. Allah başımızı məlum iman artsın və elmin kamilləsin. Təbii ki, bordumuzdur, siz kimi dəyərli alimlər, ustadlarım dəvətin qəlb etməli bizə bir növ fəxrdir. Və dəyərli əzizlərimizin tələbələrin, qonaqların, vərlərin qarşısında danışmaqlıq bizi bir növ e, həm fəxrli, həm də bir növ məsuliyyətli, çünki ustadın dəvəti və bir növ mövzunun e, ağırlığı. Mən də inşallah çalışacağam ki, bildiyim qədər və bacardığım miqdarda quran ailələri ilə bir şəhəddət mövsüm biraz təhlil eləyək və öz yazılarımla da çoxdan olan yazılardır. E, mümkün çünki bəzi halları baxım e, qeyd etmə, çünki ordan yaddımdan çıxan bir şey olmasın. Deməli Qurancanın bilirsiniz bir neçə də şəhidlikdən danışan ayələri var. Biz daha çox məşhur bildiyimiz və azvercin bildiyimiz Bəqərə 254 və Al-i İmran 169-cu ayədir. Hər ikisinin məzmunu, yəni konkret mövzusu eynidir. Allah yolundakı kimlər ki şəhid olurlar, onlar diridirlər. Belə bir məzmunda, amma fərqli cümlələrlə Allah qeyd eləyir. Mən hələ Bəqərəyə baxım kimsə baxa bilər. Mağlı e, deməli mövzuları var burada. Qur'an-ı Kərimə səbəblə. Mən qısa-qısa deyim ərəbdən tərcümə eləyərək. Baxın, belə bir şey var ərəbində. Olar muzari. Muzari ancaq yəni indiki və gələcək zamanı bildirən bir feildir. İndiki zamanda deyilən bir feil, həm də gələcəyə aiddir. Tək indiki zamana aid deyil. Volatəqulu inkardır və xitab bir növ xitabdır insanlara siz deməyin və deməyiniz. Həm indi deməyin, həm də gələcəkdə bu sözü işlətməyin. Nə nə demək? Ilə mən yuq təlu. O şəxs ki, li burda üçün də lamu təəlil, kim üçün, kim barəsində yuq təlu öldürülür. Çox vaxt da burada dimir yəmi üçün məsələn ölürlər. Diri yuq təlu öldürülür. Fi sabilillah amvat. Allah yolunda ölü. Təkərləm. Ayədə Allah demir ki, Allah yolunda ölənləri, Allah yolunda öldürülən şəxsləri, Allah bu deyir. Deyir Allah yolunda qətlə gətirilən şəxslər ölü sayılmır. Deməli ayədən biz alırıq ki, qətlinlə ölümün fərqi var. Qətil başqa bir şeydir, ölüm başqa bir şeydir. Bəli ahyaun gələcəyim inşallah öyrədəcəm. Bəli ahyaun. Vəlikin la təş'urun. Onlar deyir e, sadırlar, amma siz onu deyir, e, dərk etmirsiniz plan. Və buna oxşar ayə həmçinin alimlər 169-a var. Orda başqa bir ifadə Allah şədir. Oru ki, bəl ahyaun in də rabbimizin ruzur za gun. Allahın yanında Ola bir-bir qısa da olsa mən e, qeydlərim e, təhlil ünvanında ilk e, növbə başlayaq şəhədlikdən şəhid e, məsələsindən, şəhidi əvvəl ayrıla təhlilə, sonra keçər inşallah e, ölü və qətl məsələsindən sonra hədisdə, sonra Rəcəb mövzusu. Elə məsələlər var ki, dil onun tərifi qarşısında acizdir. Onların bir də şəhiddik məsələsidir. Azadlığın yolu keçir şəhidlikdən ki, bəy ustadım çox qeyd qeydlədi, o şəhidlərin sahəsən biz olduq müstəqil, suveren və s. Yəni azad olmaq, müstəqil olmaq istəyirsənsə, can verməlisən. Azadlığın yolu keçir şəhidlikdən. Hər bir maddi əşyanın hamımızın, bütün məxluqatın, deyək, maddələrin daha çox 6 cəhəti var da: sağ, sol, ön, arxa, yuxarı, aşağı. Hamımıza var bu. Am belə bir şey təbii ki Allahə aid deyil. Şahid nə qədər ki insandır, maddi bir şey idi, onun da sağa solu, yuxarı qabaq, ön arxası var idi. O ki artıq niyyətini dünyası, dəyişir, şəhid oldu, dir bu şəhid həm dir idi, həm də Allahın yanındadır. Artıq bu şəhiddə cəhətdi itdi. Artıq bu şəhiddə cəhət məsələsi yoxdur. Necə Allahın yanındadır. Necə Allahın he də zamanı yoxdur. Allahın məkanı yoxdur. Orada vaxt məsələsi yoxdur. Allahda bu altı cəhətlər sağ, sol, ön, qar, arxa yoxdur. Şəhiddə də hərsinin. Artı bu maddi bir şeydən çıxır, tam uca məqamdadır. Çatır ki, bunun tərifin müqabilində onun üçün dil acızdır. Və cəhəti olmadığı üçün bunun da bir növ e, zamanı yoxdur və biz deyə bilmərik ki, məsələn, bu şəhid bəzi sualla var sərfdir. Onun müqabilinə qalmışı bizə sualın cavabını verə. Sualı budur ki, navaqta qədər sağdır. Deyir in də rabbil Allahın yanında. Ota qədər kişi, belə sonsuzdur Allah ki, həmişə var, daimi bir varlıqdır. Biz müvəqqəti, Allah yanında olan nəcil müvəqqəti dilimizdə hallansın, sodumuzdan düşsün bəli nə qədər ovar bunlar da var çünki onlar Allahın yanında təbəki yambırda e səv tisin mənasında yox bu növ məqamların ucalığı bənasındadır və bu statusu buna verən bəşər deyil Allahın verdiyi bir dəyər Allahın verdiği bir status olduğu üçün biz bəşə bu aciz dilimizlə onu tərifləyə bilmirik danışır şahidli o deyflə məqamım var filansı var amma əslində nədir bu birinci məsələ Ölüm, məut dəyərlərdə. Burada ailə deyir ki, öldürülənlər yox, qətlə yetirilənlər. Deməli, ölümlə qətlin fərqi var. Məsələn, e, Alimran 140, Alimran 144-də, Alimran 157-ci ayələrdə və digər məksin qeydlər. Orda bunu ki, əgər mən ayəni e, qeyd edim, bəli. Ayə burada e, deyir ki, əgər peyğəmbər ölsə və ya xud öldürülsə, siz dinlə vəzi keçəcəksiniz? Burda ifadən e iski sinətdir. Və Quranın imecində kənarda ki, əgər iki söz eyni mənanı bildirirsə, birnə özünün normunu varındadırsa, gətsin dayançısı yan bayan bu ayə budur. Məsələ heç bir insan deməz ki, falancas qapını bağla və, və ört. Çünki ikisi də eyni mənadır. Və hoxda e, Allah indi bu əgər insan eləmirsə, Allah bu nəzəriyyəni gerçəkləsin ki, əgər iki sözün mənası eynidirsə, gətsin o yan bayan. Alimin 144-də Buru ki peyğəmbər öləsə, matəv qutilə, yaxud öldürülsə. Bu iki söz gətirir yan-bayan. Biz anlırıq ki, maut başqa bir şey, qətl başqa bir şeydir. Hər qətil həm də üm mənada, hər qətil həm də ölümdür. Cismin baxımından cismin ölməlidir. Və yaxud da Alimlər 105-ci ayə Allah təala buyurur ki, hər bir canlı, hər bir nəfs zəqətül məət o ölümü dadaca. Amma necə ölümlü fərqlidir? Nəcə baxın, hamısı ölümdür. Amma necə ölüm fərqlidir? Qətil yazılmış əcəldən öncə və Allahın izni olmadan bir ölümdür. Yazılmış əcəldən öncə olan və Allahın izni olmadığı bir ölümdür. Yəni bu adam işkəndən öldürülür, udu şəhid. Onun əlavə vaxtından öncə ölən, dediyimiz kimi, o adlar qətil. Və hər hansı bir məsəhətin dininin əqdəsini qorması üstündə, ailəsinin, torpağının qorması üstündə vəsa mesela elmin tələbəsi üçün, tələb, tələbəs, tələbəsi yolu üstündə elm tələb etdiyi üçün və yaxud da ailəsinin təminatı və s. bu insan burada özü bir növ udu şəhid salır. Tövbə 101-də ayemiz var. Allah təbouri ki, Allah təla e, bunların canlarını və mallarını alıb canlarını mallarını növ alıb bunların müqabilində bi'enna lahumul jannah orada bu birnin müqabilidir Allah ki bunların canlarını və mallarını alıb bunun müqabilində cənnət var. Halatla hamilə hər alveri eləməz. Allah yolunda çalışan şəxslərlə canları ilə alverilirlər və malları ilə alıb edilirlər saanların alır, malların alır, müqabilində var cənnət var. Ölən insan şəhid e, formasını ölən insan iki şeyi qazanır. Dünya və axirat. Dünyada rəhmət, duası, salavatı filan, orada da ki cənnəti və bizə şəfaət etməliyi. O, nəlavə Cəmiyatı bir ev söz var. Rəhmətli Mütəhərrir ağanın şahidində qan torpağa yox, xalqın damarına tökülür. İnsanın yaşadan onun qanıdır. İnsan yaşatmır qanı. Qan onu yaşadır. Mütəhərririn sözə əsasən insanların, deməli, şahidin qanı hara tökülür? Torpağa yox, xalqın damarına. Xalqın damarında şahidin qanı töküldüyüsün, xalq yaşayır. Yəni ahiyadən dəc ayımızda da var var ki, o diridir. Nə qədər ki o diridir və onun töküldüyü damar da, xalqın damar töküldüyü üçün deməli xalq da həmişə var. Çünki şəhidi yad eləyirlər. Və onun əlavə bu şəhidin məqamları üçün var. Bəzən e, suallar soruşurlar yaxınlarımız, əzizlərimiz. Necə məsəl məhrəmlərin dərəcəsi var. İbtidai müəllim, orta məktəb müəllimi, bağçaya qədər, nərlə ibtidaya qədər orta məktəb, universitet, ali dərəcə. Hamısı amma müəllim sayılırlar. Şəhidlər həmçinin, hamısı şəhidlərdir. Amma necə ölü? Hası ilə qətlə yetirilib. Hası formada, buna görə hamısının bu yolda fərqləri var. Və dillə bunun üstündə aziz onu tərif eləsən. Bu birinci məsələ. <coughs> Deməli deyək ki, ayədən qısa qısa mən dediyim deyim. Bir neçə məni ortaya sıxdı. Birinci budur ki, İndi yox, heç vaxta deməyin və heç nə deməsin. Allah yolunda ölen şəxsə şəhid e, ölüdür. 2-ci, o ölü deyil, o qətlə yetirilib. 3-cü, o hələ-bələ yolda deyil, o fi sabilillah. Allah yolunda ölüb. 4-cü, o həmişə sağdır, o həmişə diridir və o Allahın yanındadır. Bu qədər qısa 5-6 e, mevzu bu bizim elimize gelir.